Şuşanı qaytarmaq üçün iki cəhd etdik. Lakin ikisi də uğursuz oldu. Biqaz Modern Aza istinadən xəbər verir ki, bunu Nikol Paşinyan Ermənistanın İctimai Televiziyasına müsahibəsində deyib. Onun sözlərinə görə, Şuşanın itirilməsi ətrafında bir çox mif var. Məsələn, Şuşanın itirilməsini biləndə mənə 50 döyüşçümüzün hələ də orada olduğu barədə məlumat verildi. Məlumat verən şəxslə əlaqə qurmağı xahiş etdim və sonra onun Şuşada deyil də Xankəndində olduğu məlum oldu.